Akşam saat 7'dir və ayrıca xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Əvvəlcə anımızlar var. Düşmənin təxribatına baxmayaraq bu kənddə həyat öz axarındadır. Ona da mənfur ermənilər imkan vermir. Bizi aman vermir ki, biz bax bu evdə suqa yarımıyız. Bizdə gediş-gəliş, bax o çəpərlərlə gediş-gəliş. Yəni, heyvanımızı buradan buraxırdıq. Heyvanı ötür-ötür eləyirdik, gedir oradan çəpərlə keçir, elə hayliyirdik. Tovuzun Qaralar kəndindən xüsusi reportajımız olacaq. Hacı Qabulda bir ailənin 4 üzvünü öldürüb, birini yaralayan şəxs daha sonra intihar etdi. Daxili İşlər Nazirliyi rayonda 12 nəfəri saxladı. Türkiyə istirahətə gedənlər, diqqətli olun ki, virusla qayıtmayasınız. Bu bəndlənmələrə isə 10 minlərlə vəsait xərclənir. Lakin son 3-4 il sonra vəziyyət gördüyümüz kimi bu formadadır. Çay kənarlarındakı bəndlər daşqınlara və selə tab gətirə bilmir. Deyək ki, müəyyən alış-veriş portalları var, elektron xidmətlər, elektron alqı-satqı təklifləri var. Amma nəticələr elə də ürək açan deyil. Elektron ticarət ümidləri niyə doğrultmur? Sabahdan Bakıda məktəbə hazırlıq kurslarına sənəd qəbulu başlanılır. Bu il yeniliklər də olacaq. Öz şəxsi kabinetə daxil olub uşaq qeydiyyatdan keçirdikdən sonra istədiyi məktəbi, istədiyi bölməni və məktəbə hazırlıqda dərs deyəcək müəllimin adlı siyasını görür. Bir daha, axşamınız xeyir olsun, indi təfərrüatı ilə olacaq. Azərbaycan Amerika Birləşmiş Ştatları münasibətləri Prezident İlham Əliyev ilə Amerika Birləşmiş Ştatlarının Arizona Ştatının Nümayəndələr Palatasının sədri Cavan Mesnardın görüşü zamanı müzakirə edilib. Bildirilib ki, iki ölkə arasında siyasi, iqtisadi, enerji, təhlükəsizlik sahələrində əməkdaşlıq çox yaxşı səviyyədədir. Söhbət zamanı Azərbaycan haqqında həqiqətlərin daha çox yayılmasının önəmi də qeyd edilib. Prezident İlham Əliyev Burkina Faso'nun ölkəmizə yeni təyin olunan səfiri Amado Dikonun etimadnaməsini qəbul edib. İki ölkə arasında siyasi, iqtisadi, ticarət, sərmayə qoyuluşu və eyni zamanda beynəlxalq təşkilatlar çərçivəsində qarşılıqlı maraq doğuran məsələlərlə bağlı əməkdaşlığın inkişaf etdirilməsi üçün yaxşı imkanların olduğu bildirilib və bu baxımdan ölkələrimizin və xalqlarımızın bir-birini daha yaxınını tanımasının vacibliyi vurgulanıb. Düşmənin hər gün atdığı güllə səslərinə baxmayaraq, onlar normal həyatlarını davam etdirirlər. Güvəndikləri yer isə Azərbaycan ordusu və hərbçilərimizdir. Ayrıca xəbərin əməkdaşları Ermənistan Silahlı Qüvvələrinin ötən gün atəşkəsi pozduğu Tovuzun Qaralar kəndində olublar. Gəlin, indi elə həmin sujeti izləyək. Tovuz rayonunun Qaralar kəndi, yəni bu kənd erməni postu ilə bir neçə yüz metrin məsafədə yerləşir. 124 nəfərin yaşadığı bu kənd ermənilərin mütəmadi olaraq atəş altındadır. Hava postdan atırlar, bu da. Deyək, burada da. Kəndin erməni postları ilə üzbəüz olan yuxarı hissəsi tez-tez atəşə məruz qalır. Düşmən tərəfi kəndi daha çox əhalinin təsərrüfat sahələrində işləyən zaman atəşə tutur. Çəkiliş zamanı düşmənin yaşayış evlərinə vurduğu ziyanı da gördük. Ayın 29-undan başlayaraq dünənki tarixə qədər erməni silahlıları kəndi mütəmadi olaraq atəşə tutub. Kəndin əksər evləri və dam örtükləri yararsız vəziyyətə salınıb. Sırahan saat 5-dən başlayıb, dünən lap saat 6 yatan vurub. Atı biləcəb. Tuğba, bax, buraya da çıxanmamışıq, Allah, çıxa bilməmişik. Ataşı ilə tutublar ki, yəni işiyə çıxıb mala da çıxanmamışıq. Nə, tez-tez olur belə? Heç arayı kəsirdim ki. İndi nə isə bu sabahı atmayıq. Əkin pisin sahələrimiz, hamısı bizim bax bu yüzdədir. Bax bu yalbeli evlərin əkin pisin sahələri bax bu yüzdədir. Bizim bu yüzdə heç bir torpağımız yoxdur. Ona da mənfur ermənilər imkan vermir, bizi aman vermir ki, biz bax bu evdən iki süt qoyduq, sütqa yarımıydı. Bizdə gediş-gəliş, bax o çəpərlərlə gediş-gəliyirdik. Yəni, heyvanımızı buradan buraxırdıq, heyvanı ötür-ötür eləyirdik, gedir oradan çəpərlə keçir, elə hayliyirdik. Erməni bizə aman vermir.
Ancaq sağ olsun, öz ordumuza biz güvənirik. Dünən xəbər verilən kimi, dünən özləri gəldi, rəhbərlikdən hərbisə komandiri, tabur komandiri. Ötən gün ordumuzun cavab tədbirləri nəticəsində düşmən tərəfi susturulub. Kənddəki sakitliyi biz orada olduğumuz bir neçə saat ərzində də müşahidə etdik. Ordumuzun həyata keçirdiyi təhlükəsizlik tədbirləri nəticəsində kənddə uşaqdan böyüyə hər kəs qorxusuz günlük həyatını yaşayırlar. Kəndin mütəmadi olaraq atəşə məruz qalmasına baxmayaraq, əhali gündəli işinə davam edir. Elə kənddə apardığımız müşahidə zamanı təsərrüfat sahəsində işləyənləri də gördük. Salam. Salam aleyküm. Yəni kənd mütəmadi olaraq atəşə tutulub, artıq demək olar ki, sutka yarımdır. Yəni artıq burada. Bəli, bəli. Yəni bu sizin işinizə mane olmuş, əngəl yaratmır ki? Bax, belə ki, bizim kənd atəş dünəndən bəri atəşdədir. Heç biz tərəfə qaçmamış, qorxmamışıq, təsərrüfatımız, həyat yalı sahəmizə məşğuluq. Ot çalmaq deyəlim, heyvanımızdır, kartonumuzu bir işlə məşğuluq. Kəndin təmas xəttinə yaxın olmasına baxmayaraq, bura istirahətə gələnlər də az deyil. Kənd sakinləri və istirahətə gələn qonaqlar öz cəsarətləri ilə düşməni məğlub edirlər. Yusif Qoca, Vüqar Əliyev, Polad Orucov, Tovuz. Ermənistan ordusunun dinç sakinləri hədəfə alması yeni hadisə olmasa da bunun Rusiya və Azərbaycan prezidentlərinin Soçi görüşündən sonra baş verməsi bu addımın sırf təxribat məqsədi ilə atıldığını göstərir. Məsələyə siyasi ekspertlərin rəyi var. Bəlli məsələdir ki, Prezident İlham Əliyev və Vladimir Putin arasında baş tutan görüşdə əsas və bəlkə də bir nömrəli müzakirə mövzusu Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi idi. Bir sıra analitiklərin fikrincə, prezidentlərin Soçi görüşü bu məsələdə yeni situasiyaya yarada, hətta sülh prosesinə təkan verə bilər. Rəsmi İrəvan isə bu cür danışıqlardan sonra xüsusilə Rusiyanın təzyiqlərinə məruz qala biləcəyini düşünərək artıq formalaşmış tendensiya halını alan təxribatçı əməllərini işə salır. Və belə olan vəziyyətdə elə edirlər ki, elə təxribatlar əl atırlar ki, son nəticədə danışıqlar üçün yer qalmasın, danışıqlar baş tutmasın. Yəni söhbət Azərbaycan və Ermənistan prezidentlərinin danışıqlarından gedir. Yox, əgər danışıqlar labüdləşsə, yox, danışıqlar qaçılmaz olsa, yəni mütləq keçilməsi baş tutsa, bu halda bütün fundamental məsələlər kənarda qalsın, əsas diqqət atəşkəsin bərpaisindən bağlı məsələlər yönəlsin. Yəni, bu dəfələrlə Ermənistanın sınaqdan keçirdiyi üsuldur, taktikadır. Rusiya-Azərbaycan münasibətlərinin yüksək səviyyədə olmasını həzm edə bilməyən Ermənistana münaqişə ilə bağlı vəziyyəti gərginləşdirmək cəhətləri bu dövlətin sülhə hazır olmadığına sübutdur. Soçi görüşü Ermənistanda çox böyük bir kompleks yaradı. Niyə? Çünki bu görüş qəfildən baş tutdu və bu da ona görə baş verib ki, əlavə lazımsız şayələr, sızmalar olmasın. Və Ermənistan təbii ki, bu vəziyyətdən xeyli yarandı və ümumiyyətlə özündən bədgüman olan bir tərəf kimi də onun xofu durmadan artır. Və artdığından da Ermənistan başlayır silah-sursatdan istifadə eləməyə ki, Azərbaycana psixoloji təsir göstərsin, təzyiq göstərsin. Siyasətçilərin, hərbçilərin fikrincə, Ermənistan silahlı qüvvələrinin Azərbaycanın yaşayış məntəqələrini dinç sakinləri hədəfə alması və prosesin artıq geniş vüsət alması bu ordunun zəifliyinə dəlalət edir. Bu hal beynəlxalq təşkilatlar tərəfindən pislənsə belə, terrorizmi fəaliyyət istiqaməti kimi seçmiş Ermənistan dövləti müharibəni silahsız dinç əhaliyə qarşı aparmaqda maraqlı görünür. Nəriman Hüseynzadə, Namiq Abdullayev, Fərid Əlizadə, Bakı. Ermənistanda müxalifət bir il əvvəl əsasına TSER qrupunun polis bölməsinə girov götürdükdən sonra hakimiyyətin zorakılıqla yatırdığı əməliyyatın il dönümünü qeyd edir. Müxalifət nümayəndələri təəssüflə deyib ki, aksiyada qarşıya qoyulan hədəflərə çatmaq hələ də mümkün olmayıb. Proseslər göstərir ki, Ermənistanda məhkəmə sistemində daxil olmaqla bütün dövlət idarəçilik institutları çökmüş vəziyyətdədir. Sasna TSER qrupunun əsas hədəfi Ermənistanı köləliyidən azad etmək, satelit dövlət olmaqdan uzaqlaşdırmaq idi. Amma bugünkü mənzərə onu göstərir ki, Ermənistan boyunduruqdan azad olmayıb. Sarkisyanın indiki manevrləri isə sahibindən inciyən qul təsiri bağışlayır. Ötən il Erebuniyada polis bölməsini polislərlə birlikdə girov götürən silahlı müxalifətçilərin aksiyasının amansızlıqla yatırılmasından sonra Ermənistan hakimiyyəti hələ də ədalətli istintaqı təmin edə bilməyib. Polisin təkcə qiyamçılara qarşı deyil,
onların yaxınlarına, hətta media nümayəndələrinə belə şiddət tətbiq etməsi yaddan çıxmayıb. Lakin bugün yaranan vəziyyət onu göstərir ki, Sarkisyan rejimi dərin böhran içərisindədir və Rusiyadan asıllığı tamamilə qabarıq surətdə nəzərə çarpmaqdadır və ona görə də Sarkisyan rejimi bir il bundan əvvəl müxalifətlə əldə edilmiş razılaşmanın bütün müddəalarını pozmağa başlayıbdır. Söhbət hər şeydən əvvəl Rus dilinin Ermənistanda ikinci dövlət dili kimi qəbul edilməsindən gedir. Bu zəmin üzərində Ermənistanda Sarkisyan rejimi ilə müxalifət arasındakı gərginlik yenidən qabarmağa başlamışdır. Həmin vaxt Ermənistan polisinin rəisi işləyən Vova Qasparyanı hiddətləndirən o idi ki, silahlılar hədəf kimi polis bölməsini seçmişdilər və çox asanlıqla həmin məntəqəni ələ keçirmişdilər. Elə bu səbəbdəndir ki, qiyam yatırıldıqdan sonra həbs edilənlər hakimdən öncə həmin Qasparyanın otağına aparıldı. Orada döyülmələri isə sonradan qiyamçıların bəzilərini həyatından etdi. Onların bir çoxları indi də şikəstlikdən əziyyət çəkir. Amma Qasparyana söz deyən olmadı. Qasparyan indi öz növbəsində Sarkisyanın zorakı sisteminin simvoludur. Müxalifətin təzyiqi altında ona qarşı cinayət işi qaldırılsa da, sonradan prokurorluq belə bir məlumat yaydı ki, Qasparyanın bu məsələlərdə hərəkəti tamamilə polis haqqında qanuna uyğundur və bu onu göstərir ki, ümumiyyətlə həm də polisə belə bir nümunə verdi ki, siz Sarkisyanın əmrlərini axıra qədər sədaqətlə yerinə yetirməlisiniz. Polisin göstərdiyi sərt mövqeyi indi məhkəmə sərgiləyir. Hakimlərin güya qiyamçıları ittiham etmək üçün əsası olduğunu sübut etdirmək niyyəti məhkəmə iclaslarını tragikomediya janrında çəkilmiş filmlərə bənzədir. Sasnatserlə bağlı yekun qərar yəqin ki, tezliklə veriləcək. Əks halda hakimiyyət şərikisiz zordan istifadə etmək hüququndan məhrum olar. Bu isə Sarkisyanın sonu deməkdir. Nəriman Hüseynzadə, Rüfət Seyidov, Manaf Əzizli, Bakı. Şəkidə Baqqal meşə massivində iri miqyaslı yanğın hadisəsi baş verib. Alov şiddətli olduğundan Şəki ilə yanaşı ətraf rayonların yanğın söndürmə briqadaları da hadisə yerinə çağırılıb. Yanğının genişlənməsinin və yaşayış yerlərinə keçməsinin qarşısını alınmasında kənd sakinləri də iştirak edib. Lakin alovu tam nəzarət altına almaq hələ də mümkün olmayıb. Yanğın yerinə əlavə qüvvələrin cəlb olunacağı istisna edilmiş. Az-az küləh var, keçə bilərkən də ona görə də biz qoyuruq bütün maşınları bu kənd istiqamətində indi çıxardıb qoyuruq, yoruq müdafiə olunsun. Bir ailənin 4 üzvü öldürüldü, bir nəfər isə ağır yaralıdır. Hacı Qabulda Bayram İbrahimov küçəsində evə silahlı basqın olub. Nəticədə bir ailənin 4 üzvü, 29 yaşlı Namik, 60 yaşlı Nazim, 55 yaşlı Gülbağda və 59 yaşlı Almara Qəmbərovlar dünyasını dəyişib. Basqın zamanı hadisə yerində olan Natiq Qəmbərov ailənin digər 5 üzvünü evdən çıxara bilib. Ağır yaralanan Məmməd Qəmbərov isə Hacı Qabul Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Hadisəni törədən 46 yaşlı Mübariz Mehdiyev isə özünü boyun nahiyəsindən tüfənglə vuraraq intihar edib. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyi və Baş Prokurorluq birgə bəyanat yayıb. İlkin araşdırmalarla əvvəllər məhkum olunmuş Mübariz Mehdiyevin şəxsi münasibətlər zəminində qisas almaq niyyəti ilə ailə üzvlərini qəsdən öldürdüyü və intihar etdiyi müəyyənləşdirilib. Cinayətin geniş rezonans doğurduğunu nəzərə alınaraq istintaqın aparılması Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə tapşırılıb və hazırda istintaq əməliyyat qrupu yaradılıb və əməliyyat tədbirləri davam etdirilir. Daxili İşlər Nazirliyinin müvafiq qurumları ilə Hacı Qabulda əməliyyat axtarış tədbirləri həyata keçirib. İctimai əsasın və təhlükəsizliyin etibarlı təmin edilməsi, əllərdə olan odlu silah sursatın və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizənin daha da gücləndirilməsi məqsədi ilə aparılan əməliyyat nəticəsində şübhəli şəxs qismində hər biri əvvəllər məhkum olunmuş 11 nəfər saxlanılıb. Baxış zamanı onların üzvlərinin üzərlərindən və yaşadıkları mənzillərdən bir ədəd avtomat silah, 1 Makarov tipli tapanca, 4 qumbara, 60 patron, 2 patron darağı və ümumi çəkisi 5 kilograma yaxın müxtəlif növ yüksək təsir edici narkotik vasitələr aşkarlanaraq götürülüb və qeyd olunan faktlar üzrə cinayət işləri qaldırılıb, zəruri əməliyyat axtarış və istintaq tədbirləri davam etdirilir.
Lənkəranda 6 günlük körpənin evdən oğurlanaraq öldürülməsi də bugünün əsas gündəm mövzularından biri oldu. Faktla bağlı cinayət işi açılıb. Lənkəran polisi əməliyyat axtarış tədbirlərinə davam etdirir. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi də açıqlama yayıb və bildirilib ki, körpənin yoxa çıxması haqqında ötən gün səhər saatlarında 102 zəng mərkəzinə məlumat daxil olub. Hadisə yerinə gələn polis əməkdaşları uşağın meydini su quyusundan çıxardıb. Haqqında bir çox iddianın yazıldığı hadisə ilə bağlı sujetdən tanış olacaqsınız. İyulun 30-unda öldürülən Mələk Şayıq qızı Nurulla Evanın valideynləri Lənkəranlı olsalar da Bakı şəhərində yaşayıblar. Lənkərana körpənin 6 axşam məclisini qeyd etmək üçün gəliblər. Hadisə baş verən gecə evdə körpənin atası Şayıq Nurullayev, anası Valiyə Nurullayeva, nənəsi Atifə Nurullayeva və ona yaxın digər yaxın qohumlar olublar. Səhər saat 5 radələrində anası tərəfindən yedizdirildikdən sonra yuxuya gedən Mələk 2 saatdan sonra yatdığı yerdən yoxa çıxıb. Yuxudan oyananda ana uşağı yerində görmədikdə qohumlarla birlikdə onu axtarmağa başlayıblar. 6 günlük mələyin cansız bədəni yaxınlar tərəfindən səhər saatlarında gördüyünüz bu quyudan aşkarlanıb, quyunun da təxmini dərinliyi 5-6 metr təşkil edir. Ailə üzvləri 6 günlük körpəni üstü taxta və daşla bağlı olan su quyusundan tapdıqdan sonra dərhal Lənkəran şəhər polis şöbəsinə məlumat veriblər. Hadisə yerinə gələn hüquq mühafizə orqanlarının əməkdaşları quyudan çıxarılmış meyti Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil veriblər. Öldürülən körpə ailənin ikinci qız övladıdır. Ailənin ilk övladı da 4 yaşında qız uşağıdır. İndi hadisənin kim tərəfindən və hansı şəraitdə törədildiyi araşdırılır. Elnur Ələkbərov, Elviz Nəsirli, Lənkəran. Lənkəranda bıçaqlanma hadisəsi də baş verib. Günəhir ərazi icra nümayəndəsinin müavini 40 yaşlı Famin Mirzəyev bıçaq xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Hadisəni törədən Sumqayıt sakini Amil Caniyev saxlanılıb və kəndə toya gələn Amil Caniyev aralarında düşən mübahisə nəticəsində Famin Mirzəyevi bıçaqladığını bildirib. Elə növbəti xəbərimiz də Lənkəranda baş verib. Belə ki, rayonda zəhərlənən gənclərə polis kömək edib. Masallıdan Lənkərana dənizə istirahət etmək üçün gələn 3 gənc aldıqları kalfasadan zəhərləniblər. Hadisə rayonun Ürgə kəndində qeyd alınıb. Zəhərlənənlərin dadına ərazidə xidmət aparan yol patrul xidməti alayının əməkdaşları çatıb. Masallı rayonu Həsənli kənd sakinləri 29 yaşlı Samir Abbasov, 31 yaşlı Elşən Hüseynov və 29 yaşlı Fərid Məhərrəmov dənizdə çimmək üçün Lənkərana gələrkən yolda marketlərin birindən kalbasa alıblar. Kalbasanı yedikdən sonra hər üç gəncin halı pisləşib. Zəhərləndiklərini hiss edən gənclər xəstəxanaya getmək üçün dərhal avtomobillərinə minərək Ələt Astara magistral yoluna çıxıblar. Vəziyyətləri ağır olan gənclər ərazidə xidmət aparan Baş Dövlət Yol Polisi İdarəsinin yol patrul xidməti alayının 11-ci tağımının əməkdaşlarına müraciət ediblər. İnspektorlar Samir Süleymanov və Ruslan Kərimovun köməkliyi ilə zəhərlənən sakinlər Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Sürücü bizə yaxınlaşarkən söylədi ki, xəstəxanaya çatdırmalıyam. Bəs maşında 3 ağır xəstə var zəhərlənmə ilə bağlı. Özümüz maşına yaxınlaşdı. Gördük ki, həqiqətən də maşında ağır dərəcəli xəstə var. Sürücü həyəcanlı olduğundan sürücünün avtomaşının özüm idarə etdim. 99-947 dövlət qeydiyyat nömrə nişanlı avtomaşını sürərək sapravajdət elib bunları xəstəxanaya çatdırdıq. Xəstəxanaya çatdırdıqda 3 nəfəri yardım göstərib xəstəxanaya yerləşdirdi. Xəstəxanaya yerləşdirənə qədər vəziyyətləri ağır idi. Xəstəxanadan verilən məlumata görə zəhərlənən şəxslərin birinin ağır, digərlərinin vəziyyəti isə orta ağır olaraq qiymətləndirilir. Onların müalicəsi Lənkəran rayon mərkəzi xəstəxanasının infeksion xəstəliklər şöbəsində aparılır. Elnur Ələkbərov, Farid Əliyev, Lənkəran. Türkiyə istirahətə gedənlər, diqqətli olun ki, virusla qayıtmayasınız. Bu bəndlənmələrə isə 10 minlərlə vəsait xərclənir. Lakin son 3-4 il sonra vəziyyət gördüyümüz kimi bu formadadır. Çay kənarlarındakı bəndlər daşqınlara və selə tab gətirə bilmir. Deyək ki, müəyyən alış-veriş portalları var, elektron xidmətlər, elektron alqı-satqı təklifləri var.
Amma nəticələr elə də ürək açan deyil. Elektron ticarət ümidləri niyə doğrultmur? Sabahdan Bakıda məktəbə hazırlıq kurslarına sənəd qəbulu başlanılır. Bu il yeniliklər də olacaq. Qız şəxsi kabinetə daxil olub uşaq qeydiyyatdan keçirdikdən sonra istədiyi məktəbi, istədiyi bölməni və məktəbə hazırlıqda dərs deyəcək müəllimin adlı siyasını görür. Bəli, diqqətiniz bizdə olsun. Hayır, bu xəbər şefirdə işini davam etdirir. Bu yay vətəndaşlar dincəlmək üçün daha çox qardaş ölkəyə, Türkiyəyə üstünlük verib. Statistikada göstərir ki, ötən ilə müqayisədə bu ölkəyə səfər edən azərbaycanlıların sayı təqribən 29% artıb. Lakin Türkiyənin bəzi bölgələrində parazit sayılan virusun yayılması indi hər kəs arasında narahatlıq yaradıb. Koksaki adlanan virus Türkiyənin bəzi ərazilərində uşaqlar arasında kütləvi şəkildə yayılıb. Virus hava damcı yolu ilə yayılır. Ehtimal olunur ki, xəstəlik Türkiyəyə səfər edən azərbaycanlılar vasitəsilə ölkəyə gətirilə bilər. Turizm Assosiasiyasının müşaviri Müzəffər Ağakarimov deyir ki, indiyədək Türkiyədən bu virusla bağlı turizm şirkətlərinə müraciət olunmayıb. Eyni zamanda bilet qaytarma kimi hallar da baş verməyib. Təbii ki, bu virus haqqında, əgər bu virus varsa, müvafiq orqanlar, müvafiq qurumlar bu barədə bizi xəbərdarlıq etməlidirlər ki, biz Azərbaycan turistlərini oraya göndərək, tövsiyə edək ya da göndərməyək. Müvafiq qurumlar bu barədə bizə məlumat verməyiblər, biz heç bir şey deyə bilmərik. Sağlamlıq və Termal Turizminə Dəstək Assosiasiyasının prezidenti Ruslan Quliyevin sözlərinə görə, epidemiya, terror, virusla bağlı vəziyyətlərdə müvafiq qurumlar məktublar yolluyor. Lakin indiyə kimi bu virusla bağlı müvafiq qurumlardan rəsmi məlumat gəlməyib. Xarici İşlər Naziri, Mədəniyyət və Turizm Naziri tərəfindən tövsiyə məktubları, məlumatları daxil olur və biz də öz növbəmizdə turizm şirkəti nümayəndələri də borcludurlar ki, səfərə gedən deməli turistlərə ən azından bu haqqda məlumat versinlər və yaxud da kiminsə vacib bir işi olduğu halda, yəni bu bir başqa məsələdir, ancaq hər bir halda məlumatlandırılmalıdırlar. Virusun təhlükəli cəhəti ondan ibarətdir ki, hava damcı yolu ilə yanaşı qida vasitəsi ilə də yayılır. Bu isə mədə bağırsaq sisteminin, beyin damarlarının, eləcə də qaraciyərin zədələnməsi ilə nəticələnir. Xəstəlik, qızdırma, səpki, ishal kimi əlamətlərinin özünü biruzə verir. Uşaqların bu xəstəliyə yoluxma riski daha yüksəkdir. Bu, həmin çirklərlər vasitəsindən, su vasitəsindən də keçir və bir də həmin virusa yoluxmuş insanla, məsələn, eyni qabdan yemək yeməklə istifadə etdikdə bundan da keçir. Xüsusilə də uşaq bağçalarında, kollektiv olan bir yerlərdə, sıxlıq, əhali sıxlığının daha çox olduğu yerlərdə virusun yayılma ehtimalı daha çoxdur. Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin məlumatına əsasən, indiyədək Azərbaycanda bu xəstəliyə rast gəlinməyib. Şahla Cavanşır qızı Fərid Əlizadə, Bakı. Növbədə çay kənarlarındakı bəndlərdən danışacağıq. Köhnə bəndlər indiyədək davam gətirsə də yeni çəkilən beton sətlər 4-5 il sonra uçur. Belə olduqda yaxınlıqda yerləşən yaşayış yerləri sel təhlükəsi ilə üzləşir. Mövzunu Tehran Orucuoğlu araşdırıb. Hər il yaşayış evləri yaxınlığından keçən çayların kənarları bəndlənir. Bu bəndlənmələrə isə 10 minlərlə vəsait xərclənir. Lakin son 3-4 il sonra vəziyyət gördüyümüz kimi bu formadadır. Çay kənarlarındakı bəndlər daşqınlara və selə tab gətirə bilmir. Əsasən may ayından başlayaraq iyun ayının ortalarına qədər çaylarda bolsulluq müşahidə edilir. Bu müddət ərzində güclü daşqınlar və sel çay kənarındakı yaşayış evlərini risk altında qoyur. Suyun qarşısını kəsməli olan bəndlər isə qısa müddətdə uçur. Mən Əli Qulyar çayının yanında yaşayıram, Əcəmin kəsində yaşayıram. Bura tez səsəllər gəlir, yuvur, betonları yuvur aparır, görəsən bu. Traktor bir balaca qazlayır, yanını doldurur, yenə də sel aparır onu. Əvvəl çayın ənliyə var, haradasa bir 10-15 metrədir, indi ucu 50 metrə keçib. 2 il bundan qabaq betonlayıblar, indi bax ucu uçub hamısı. Vaxtı kəndi o arada, sonradan Sovet dövründə onları betonladılar. O vaxtdan bu vaxta o betonlar da yanıb. Demək olar ki, su bu tərəfə gəlmir, evlərə sarı gəlmir.
Ama bunlar sonradan olunandı, hamısı da ki göz kabağındır, hamısı da ağırıp gelir. Kaçma Suvarma Sistemleri İdarəsindən bu il rayon ərazisindən keçən çaylarda bəndləmə işlərinin aparılmayacağı bildirilir. Hazırda dağılan bəndlərin isə səbəbi kimi normadan artıq bolsulluğun olması göstərilir. Sakinlər isə bir neçə ay sonra çaylarda suyun səviyyəsinin artacağından narahatdır. Tehran Orcaoğlu, Məhərrəm Feyzullayev, Xaçmaz. Azərbaycanda onlayn alış-verişin potensial imkanları nəzərə alındıqda nəticə qaneedici deyil. Mütəxəssislərin fikrincə, ənənəvi ticarətlə onlayn ticarət dövriyyəsinin həcmi arasında disbalans var. Baxmayaraq ki, son illər onlayn ticarətdə maraq xeyli artıb. Yetərincə Azərbaycanda artıq plastik kart daşıyıcıları var. Deyək ki, müəyyən alış-veriş portalları var. Elektron xidmətlər, elektron alqı-satqı təklifləri var. Amma düşünürəm ki, bu nəticələr hələlik elə də ürək açan deyil. Elektron ticarətdə məhsul müştəriyə 4-5 dəfə ucuz qiymətə başa gəlsə də bəzən ziyanı xeyrindən çox olur. Yəni, şəkildə görüb sifariş verdiyin mal təəssüf ki, reallıqda arzuladığın kimi olmur. Belə problemlər təkcə geyimlərdə deyil. Mobil telefonlar və bir sıra elektrik cihazlarında da yaşanır. Yəni, indiyən kimi sifariş etdim hər bir malda problem yaranmıyor. Sifarişlərin bəzilərində hərdən elə səhvliklər, belə yanlışlıqlar olur. Məsələn, rəng fərqində ola bilir, ölçüdə fərqində belə fərqlər yarana bilir. Məsələn, rəng sifariş eləmişəm, qara gəlib də ağ rəngdə olan telefonu gəlib. Belə olur. Bu halda zərər çəkən şəxslərin hüquqlarını qorumaq müşkülə çevrilir. Vətəndaş nə sifariş verdiyi malı istifadə edə bilir, nə də pulunu geri ala bilir. Bəzən elə elektron ticarət portalları olur ki, kimlərsə tərəfindən, pis niyyətli insanlar tərəfindən onun oxşarı yaradılır. Yəni, siz sanki bir sayta girəndə, hansı ki onun oxşarıdır, deyə onun real saytına qarşıq salırsınız onu. Uzun illər oturuluşmuş resurslar var ki, onların üzərindən alış-veriş eləmək daha düzgün olar, nəinki yeni yaranmış bir şey. Problemlərə baxmayaraq, son illər onlayn sifariş verən müştərilərin sayı 3 dəfə artıb. 2017-ci ilin əvvəlindən onlayn ticarətdən 18% vergi tutulur. Bu isə insanların onlayn alış zamanı alternativ yollara əl atmasına səbəb olur. Çox vaxtı artıq yerli bankların kartlarından yox, çox insanlar daha çox xaricdə, ya da xüsusən Gürcüstanda, Rusiyada, yəni göz pullarımı qoyub əməliyyatları oradan keçirməyə, yəni ki, maraqlı olurlar ki, belə olduğu halda da artıq onlayn ticarətin həm nəzarətdən kənara çıxmış olur. Artıq buradan da bizim yerli, yəni öz banklarımız, maliyyə institutlarımız bu əməliyyatlarından kənara qalmaqla artıq buradan gələn gəlirlərdə məhrum olmuş olur. Ekspertlər bildirirlər ki, bu boşluğun aradan qaldırılması üçün yeni mexanizmin işlənib hazırlanmasına ehtiyac var. Əks halda Azərbaycanda maliyyə institutlarının işi çətinləşə bilər. Simnarə Həmidqızı, Həsən Eltürk, Bakı. Sabahdan Bakıda məktəbə hazırlıq kurslarına sənəd qəbulu başlanılır. Bu il 5 yaşında olan uşaqların 65%-i dövlət hesabına ilkin biliklərə öyrənə biləcək. Paytaxtda 266 ümumi təhsil müəssisəsində 936 məktəbə hazırlıq kursu fəaliyyət göstərəcək. Bakı Şəhər Təhsil İdarəsində keçirilən mətbuat konfransında yeniliklər açıqlanıb. Ötən il Bakıda dövlət hesabına məktəbə hazırlıq qruplarına 23130 uşaq cəlb olunmuşdursa, bu il say 25000-dən çox olacaq. Qrupların 770-i Azərbaycan, 166-sı isə rus bölmələridir. Yeniliklərə gəlincə, yeniliklərdən biri ondan ibarətdir ki, burada artıq məktəbə yaxınlaşmağa ehtiyac yoxdur. İlkin olaraq valideyn məktəbə hazırlığa sorğunu elektron sistem vasitəsilə həyata keçirəcək. Elektron sistem dedikdə yenə məktəbə qəbul.edu.az saytına valideyn daxil olur. Özünün şəxsiyyətini təsdiq edən sənədlə qeydiyyatdan keçir. Yeniliklər bununla bitmir. Valideynlər uşaqlarının məktəbə qədər hazırlıq proqramı ilə məşğul olacaq. İstənilən müəllimi öz istəyi ilə seçə biləcəklər. Öz şəxsi kabinetə daxil olub uşaq qeydiyyatdan keçirdikdən sonra istədiyi məktəbi, istədiyi bölməni və məktəbə hazırlıqda dərs deyəcək müəllimin adlı siyahısını görür həmin məktəbdə. Həmin adlı siyahıda olan məktəb müəllimlər arasından istədiyi müəllimi seçərək övladını həmin məktəbə doğru yerləşdirmiş hesab olunur. Məktəbə qəbul üçün elektron qeydiyyat avqustun 1-dən sentyabrın 18-nədək, məktəblərdə sənəd qəbulu isə avqustun 15-dən sentyabrın sonuna dək davam edəcək. Rüfət Seydov, Namiq Abdullayev, Bakı. Bəli, bu sonuncu xəbərimiz idi və bununla da biz buraxılışımızı yekunlaşdırırıq. Bu və digər xəbərlər barədə ətraflı məlumatı gün ərzində hər yarım saatdan bir xəbər buraxılışı təqdim edən ARB24-dən də ala bilərsiniz. Sabah yenidən görüşəcəyik. Diqqətinizə görə minnətdaram. Sağ olun.